keseceği gözlenir. Böylelikle Japonyalı kırmızı giyimde yarışan Yoshitsune Okada ve onun rakibi Amerika Birleşmiş Devletleri'ni temsil eden Marcus Browne görüşün ring hakimi artık her şeyin hazır vaziyette olduğunu gördü ve derhal rakibi knockdown'a düşür. İlk 2 saniyede artık demek olar ki ilk 2 zərbədən sonra Browne rəqibinə elə bir zərbə vurdu ki Yaponiyalı idmançı çətin vəziyyətə düşdü. Şok vəziyyətindədir indi Yaponiyalı idmançı dərhal. Görüş başlayan kimi fikir verin. İlk zərbə, ilk təqiq zərbə və bəli, vaxtından əvvəl başa çatır bu görüş. Çox maraqlıdır və mənə elə gəlir ki, dünya çempionatında ən erkən qələbədir Marcus Browne. İlk zərbədən sonra artıq rəqibini şoka saldı. İlk zərbədən sonra çox maraqlı bir nəticədir, çox maraqlı bir hətta görüş demək də olmaz. Çünki cəmi 5 və ya 6 saniyə davam etdi və Browne bu çəki dərəcəsində qələbəyə iddialı olduğunu artıq ilk döyüşündəcə sübut edir. Təəssüf Yaponiyalı idmançı üçün cəmi 6 saniyə dünya çempionatı başa çatdı və kimcə bu rekorddur, bəlkə də dünya boksunda yeni bir rekorddur. 6 saniyəyə knockout. Rəqib döyüşü davam etdirə bilmədi. Yenidən izləyirik. Və budur. Belə hallar da olur boksda.